Cənubi Afrikada, Johannesburgdan Cape Town-a qədər 5000 km məsafədə günəş enerjisi çağırışı aldı yarış keçirilir. Yarışda 9 komanda iştirak edir. Bu maşınlar Cənubi Afrika, İsveçrə, Niderland və Çin tələbələri tərəfindən ərsəyə gətirilib. Günəş enerjisi ilə çalışan maşın deyası futuristik səslənir. Ona görə də yanacaq problemini həll edə biləcək ideya üzərində çalışmağı kim istəməz? Günəş enerjisi ilə çalışan avtomobillər yanacağa pul sərf etmədən istədiyin yerə getməyə şərait yaradacaq. Yarış iştirakçıları 8 gün ərzində 18 şəhərdən keçəcək. Bu məsafəni qət edən zaman avtomobillər şəhər küçələrindən və magistrallardan istifadə edəcək. İştirakçılar günəş enerjisi haqqında məlumatlılığı artırmaq və digər ölkələri bu texnologiyaya daha çox diqqət ayırmağa təşviq edirlər.